Yeni Azərbaycan televiziyasının efirində xəbərlər buraxılışıdır. Studiyada Müşbiqə Bayramlıdır. Vaxtınız xeyir. Milli taleyimizdə dönüş yaradan tarix. 1993-cü il 3 oktyabr tarixi Heydər Əliyevin müstəqillik Azərbaycana ilk dəfə prezident seçildiyi gündür. Həmin gün insanlar səhər tezdən seçki məntəqələrinə sözün əsl mənasında axın etdilər. Bütün ölkə vətəndaşların yüksək fəallığı şəraitində keçən seçkilərdə səslərin 98%-dən çoxu Heydər Əliyevə verilmişdi. Bu, seçicilərin xalqın Azərbaycanı idarə etməyə Heydər Əliyevdən başqa heç kimi layiq görmədiklərinin ifadəsi idi. Heydər Əliyevin 1993-cü ilin yayında ikinci dəfə Azərbaycanın siyasi rəhbərliyinə gəlməsi əslində bir ixlaskarlıq missiyasıydı. Azərbaycan Prezidenti İlham Əliyev Koreya Respublikasının Prezidentinə təbrik məktubu göndərib. Koreya Respublikasının Milli Bayram münasibəti ilə sizi və bütün xalqınızı öz adından və Azərbaycan xalqı adından səmimi qəlbdən təbrik edirəm deyə məktubda qeyd olunub. Azərbaycan Prezidenti İlham Əliyev Koreya Respublikasının Prezidenti Yun Sok Yola təbrik məktubu göndərib. Məktubda deyilir: Hörmətli cənab Prezident, Koreya Respublikasının Milli Bayram münasibəti ilə sizi və bütün xalqınızı öz adımdan və Azərbaycan xalqı adından səmimi qəlbdən təbrik edirəm. Azərbaycan-Koreya dostluq və əməkdaşlıq münasibətləri xoş ənənələrə malikdir. Dövlətlərarası əlaqələrimizin inkişaf dinamikası, qarşılıqlı maraq doğuran əməkdaşlığımız genişlənməsi bizi sevindirir. Koreya şirkətləri uzun illərdən bəri Azərbaycanda çox uğurla fəaliyyət göstərirlər. Ölkənizi təmsil edən şirkətlər işğaldan azad edilmiş torpaqlarımızda aparılan bərpa və yenidən qurma işlərinə istehsal etdikləri qabaqçıl və müasir texnologiyalar vasitəsilə töhfə verə bilirlər. İnanıram ki, mövcud imkanlardan yararlanaraq birgə səylərimizlə böyük potensialı malik olan münasibətlərimizi və səmərəli əməkdaşlığımızı bundan sonra da dərinləşdirəcəyik. Belə bir bayram günündə sizə möhkəm can sağlığı, xoşbəxtlik, dost Koreya Respublikasına daim əminamanlıq və firavanlıq arzulayıram. 3 oktyabr Alman Birliyi günü münasibəti ilə sizə və bütün xalqınızı öz adımdan və Azərbaycan xalqı adından ən səmimi təbriklərimi çatdırıram, deyə İlham Əliyev Almanya prezidentini təbrik edib. Prezident İlham Əliyev Almanya Federativ Respublikasının prezidenti Frank-Walter Steinmeier'a təbrik məktubu göndərib. Məktubda deyilir: Hörmətli cənab prezident, 3 oktyabr Alman Birliyi günü münasibəti ilə sizə və bütün xalqınıza öz adımdan və Azərbaycan xalqı adından ən səmimi təbriklərimi çatdırıram. Biz Azərbaycanla Almanya arasında dostluq və əməkdaşlıq münasibətlərinin inkişafına böyük əhəmiyyət veririk. Ölkələrimizin siyasi, iqtisadi və humanitar sahələrində fəal və səmərəli əməkdaşlığı məmnunluq doğurur. Azərbaycanın Almaniya ilə əlaqələri möhkəmləndirmək və qarşılıqlı faydalı əməkdaşlığı davam etdirmək əzmindədir. Əminəm ki, həm dövlətlər arası münasibətlərimiz, həm də Avropa İttifaqı çərçivəsində qarşılıqlı maraq doğuran qarşılıqlı fəaliyyətimizi bundan sonra ardıcıl şəkildə inkişaf edəcək və möhkəmlənəcəkdir. Belə bir əlamətlər gündə sizə ən xoş arzularımı yetirir, dost Almaniya xalqına daim əminamanlıq və rifah diləyirəm. Yeni Azərbaycandasız. Tərtər rayonunun Suqovuşan qəsəbəsinin və Talış kəndinin işğaldan azad edilməsindən 3 il ötür. Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə dəmir yumruq əməliyyatını uğurla davam etdirən Azərbaycan ordusu oktyabrın 3-də Şimal cəbhəsində mühüm strateji əhəmiyyətə malik Madagiz və Talış kəndlərini işğaldan azad etdi. Bu xoş müjdəni Twitter hesabından xalqımıza çatdıran dövlətimizin başçısı Madagiz qəsəbəsinin tarixi adını da bərpa edərək onu Suqovuşan adlandırdı. Ötən gün Kəlbəcərdə mövqeylərimiz atəşə tutulub, döyüş kvadrokopterlə partlayıcı vasitələr atılıb.
Oktyabrın 2-si saat 17:20-dən 18:00-a dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Əzizli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, bundan başqa qeyd olunan istiqamətdəki mövqelərimizin üzərinə döyüş kvadrokopterləri vasitəsilə əldə qayırma partlayıcı vasitələr də atılıb. Azərbaycan ordusunun bölmələri itki verməyib, qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilmiş döyüş texnikası, silah və sursatın siyasi açıqlanıb. Müdafiə Nazirliyi Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilmiş döyüş texnikası, silah və sursat barədə oktyabrın 2-si saat 18:00 olan məlumatı açıqlayıb. Atıcı silahlar 2608, Qumbaratanlar 235, top və haubitsalar 60, minatanlar 64, tank əleyhinə silahlar 58, hava hücumundan müdafiə silahları 165, zirehli texnika 31, avtomobil texnikası 265, qoşqular 23, yardımçı texnika 9, raketlər 1700, top və haubitsa mərmiləri 5177, zenit top mərmiləri 31771, minatan mərmilər 12806, qumbaratanlar 5880, əl qumbaraları 3068, patronlar 29970, digər sursatlar 5778, optik cihazlar 314, digər cihazlar 38, fərdi təchizat vasitələri 1027, müxtəlif silahların qurğuları 15, digər təchizat vasitələri 3323. Qarabağ bölgəsində 123 mina aşkar edilərək zərərsizləşdirilib. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən Qarabağ bölgəsinin mina və partlamamış döyüş sursatlarından təmizlənməsi üzrə tədbirlər həyata keçirilir. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən cari ilin sentyabrın 21-dən oktyabrın 2-sinə dək bölgədə 18 ədəd piyada əleyhinə mina, 105 ədəd tank əleyhinə mina aşkar edilərək təhlükəsizlik qaydalarına riayət olunmaqla zərərsizləşdirilib. Mühəndis təminatı üzrə görülən tədbirlərdə əsas səylər əraziləri minalardan təmizlənməsinə, eləcə də yeni təminat yollarının çəkilməsinə yönəldilir. Qeyd olunan ərazilərdə mühəndis təminatı üzrə zəruri tədbirlər plana uyğun davam etdirilir. Azərbaycan ordusunun hərbi hissələrində müddətli həqiqi hərbi xidmət müddəti başa çatmış bir qrup hərbi qulluqçunun tərxis edilməsi ilə əlaqədar tədbirlər keçirilib. Azərbaycan ordusunun hərbi hissələrində müddətli həqiqi hərbi xidmət müddəti başa çatmış bir qrup hərbi qulluqçunun tərxis edilməsi ilə əlaqədar tədbirlər keçirilib. Əvvəlcə Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin və vətənimizin suverenliyi, ərazi bütövlüyü və torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad olunub, dövlət himni səsləndirilib. Tədbirlərdə çıxış edənlər hərbi xidmətlərini layiqınca başa vuraraq Azərbaycan Respublikasının silahlı qüvvələrinin ehtiyatına buraxılan müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularını təbrik ediblər. Onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıblar. Davam edirik. Azərbaycan Aya və Marsa 2030-cu ildə missiya göndərməyi düşünür. Azərbaycan Aya və Marsa 2030-cu ildə missiya göndərməyi düşünür. Bu sözləri Space 2030 Global Kosmos İqtisadiyyatında, Siyasət və Strategiyalar mövzusunda sesiyada çıxışında Azərbaycan Kosmik Agentliyinin İdarə Heyətinin sədri Saməddin Əsədov deyib. Saməddin Əsədov bildirib ki, Azərbaycan son 10 ildə kosmik sahənin inkişafına 600 milyon dollar investisiya yönləndirib. Sədr qeyd edib ki, bugün İsraillə kosmik peykin orbitə çıxarılması ilə bağlı bağlanan müqavilə ilə yanaşı, Azərbaycan hökuməti kosmos proqramını davam etdirəcək. Azərkosmos dövlətə məxsus agentliyi olsa da, biz eyni zamanda kosmik fəaliyyətlə bağlı bir sıra beynəlxalq qaydaları qəbul edib, bununla yanaşı yerli kommersiya və qeyri-biznes strukturları ilə də əməkdaşlıq edirik, deyə Saməddin Əsədov vurğulayıb. Ötən sutka ərzində 26 halda yanğına çıxış olub, 13 nəfər xilas edilib.
Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Nazirliyin aidiyyəti qurumları tərəfindən ötən sutka ərzində 26 hal dayanğına çıxış, 10 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilasetmə əməliyyatları həyata keçirilib. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, görülmüş təcili və təxirəsalınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olması təmin edilib. Ümumilikdə Nazirliyin qüvvələri tərəfindən ötən sutka ərzində 4 az yaşlı olmaqla 13 nəfər xilas edilib. Həmçinin yanğın zamanı bir nəfərin cəsədi aşkarlanaraq aidiyyəti üzrə təhvil verilib. Nazirlik əhalinin və ərazilərin təbii və texnogen xarakterli fövqəladə hallardan qorunması istiqamətində fəaliyyətini davam etdirir. Xəzər rayonunda yanğın baş verib, binada bir nəfərin meyidi tapılıb. Bakı şəhərinin Xəzər rayonunda 5 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində ümumi sahəsi 38 kvadrat metr olan bir otaqlı mənzildə bir ədəd yataq dəsti yanıb. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, yanğın yerinin kəşfiyyatı zamanı bir nəfərin meyidi yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Mənzilin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən tədqiqat aparılır. Belə, bu saatı təqdim edəcəklərimiz bu qədər hörmətli tamaşaçılar. Bizi sosial şəbəkələrdən də izləməyi unutmayın. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.